Hamınızı salamlayıram. Yenə dünya mətbəxindən gəlmişəm sizlərə. Bu gün Taşkentin kətəsini hazırlayacağam. Gördüyünüz bu ərzaqlardan indi xəmir yoğuracağam. Ərzaqların qədərini və sayını inboxa yazacağam. Baxın, burada məndə soda var. Sodanı uksusa tökürəm və xamanın üzərinə əlavə edirəm. 2 yumurta ağını da xamanın üzərinə əlavə edib qarışdırıram. Demək, qarışdırdım. Demək, yağımız yumşaldılmış yağdır və onu unun üzərinə töküb umac hazırlayıram. Baxın, umacımız belə oldu. İndi hazırladığımız smetanlı yumurta ağlarını tökürük xəmirin içinə və xəmir yoğururuq. Bir növ Napolyon tortunun xəmirinə oxşuyor. Baxın, artıq xəmiri yoğurdum. Xəmir ələ yapışmayan bir xəmirdir. Çox da yumşaqdır. Demək, bunu indi paketə qoyub soyuducuda 2 saat saxlamaq lazımdır. Və yaxud mənim kimi marazilkada yarım saat. İçliyi üçün bizə lazımdır yağ, şəkər, un, qoz və kakao lazımdır. Və demək, orada əsl orijinal reseptdə bir də kişmiş gedir. Mən kişmiş götürmədim. Demək, unu, şəkəri və kakaonu qarışdırırıq. Yağı da bura əlavə edib umac hazırlayırıq. Ən axırda isə sonda qozumuzu əlavə edəcəyik. Baxın, umacımız belə oldu və qozu da əlavə edirik. Yenə deyirəm, zövqə görə istərsəniz siz də kişmiş əlavə edə bilərsiniz. Mən əlavə etmədim. Xəmirimizi dondurucudan çıxartdım. Heç yarım saat gözlətmədim düzü. Demək, unluyuram və yayıram. Çox nəzik olmamaq şərti ilə yekə bir kvadrat yayacağım. Baxın, bu qalınlıqdadır. Deməli, xəmirin ucuna biraz içlikdən qoyuram və rulet kimi yayıram. Rulet kimi bükürəm. Yəni ki, bu içlikdən burada hardasa 4-5 dəfə eləmək lazımdır. Məndə 4 yarım alındı. Baxın, beləncə bükürəm. Və uclarını yapışdırıram ki, açılmasın. Demək, tikiş hissəsi altda olmalıdır. İndi çevirib yapışdıracağım və alta salacağım tikiş hissəni. Baxın, bu qayda ilə bitişdirirəm uclarını ki, ruletimiz açılmasın və içlik ortada qalsın. Digər xəmirlə eyni qaydada balaca ruletlər hazırlayıram. Balaca deyəndə, yəni çox şişman olmamaq şərti ilə. Beləliklə, məndə dediyim kimi 4 yarım rulet çıxdı. Orijinal reseptdə qızda 5 rulet alınmışdı. Bu qayda ilə bütün xəmirimizi ruletləyəcəyik. Dediyim kimi, tikişi altda olmalıdır ki, açılmasın. Baxın, beləncəyinə. Və indi duxovkanın listinə yerləşdirirəm. Baxın, 4 yarım oldu. Bunlar isə artıqlarda hansı ki yerləşməyib kəsib qoymuşam. Üzərinə yumurta sarısı əlavə edirik. Yumurta ağı xəmirə getmişdi. Sarısını isə üzəri üçün saxlamışdıq. Və susam səpirik. Hazırladığımız ruletləri 180-200 dərəcədə isidilmiş duxovkada 35-40 dəqiqə pişirmək lazımdır. Baxın, artıq ruletlərimiz bişibdir. İsti-isti kəsəcəm və servis boşqabına düzəcəm. Altı da çox gözəl bişibdir. Demək, üstü xırt-xırtdır, içi yup-yumuşaqdır. Pişirməyinizi hamınıza məsləhət görürəm. Buyurun, sizlər də bişirin. Çox dadlı, çox ləzzətlidir. Bizimlə qalın.